Mən kitab oxumağı çox sevirəm. Mən kitablarda maraqlı şeylər öyrənirəm. Kitab bilik əbəyidir. Kitablar mənim dostumdur. Mənim sevimli qəhrəmanım kitablardır. Kitablara təşəkkür edirəm. Kitablarla inkişaf edəcəm həyatı. 4 yaşım mübarək. Happy birthday 2-yə. Happy birthday! Mənim sevimli kitabım Gulliver'in seyahatleridir. Mənim sevimli kitabım Ağdəmir. Mənim sevimli kitabı Şahzada və Dilənçi. Mənim sevimli kitabım Maugildir. Mənim sevimli kitabım Oliver Twist'in maceralarıdır. Mənim sevimli kitabım İki Şəhərin Hekayətidir. Mənim sevimli kitabım Qış Tövbəsidir. Mənim sevimli kitabım Alisa Cüzcə Arxasındadır. Mənim sevimli kitabım Balaca və Karlsondur. Biz kitabları neynirik uşaqlar? Çox sevirik.